Bonjour. Euh, je salue tout le monde. Je suis très ravie de vous revoir sur ma chaîne YouTube. J'espère que tout le monde va bien. Həmsaləmirəm. Ümid edirəm hər biriniz yaxşısınız. Euh, uzun müddət də video çəkə bilmirdim. Euh, məlum qarşıda bütün müəllimləri sertifikatisi imtahanı gözləyir. Bu sertifikatisi imtahanlarında hər birinizə uğurlar arzulayıram. Əgər siz də müəllimə şəqəbulu və ya sertifikasiya imtahanına mənimlə birlikdə hazırlaşmaq istəyirsinizsə, 055 745 0549 telefon nömrəsi ilə mənimə əlaqə saxlaya bilərsiniz. İndidən hamınıza bon continuation, bon chance uğurlar arzu edirəm. Sonuncu dəfə biz sizinlə sifət mövzusunu öyrənmişdik və bu gün isə sifətin davamını öyrənəcəyik. Euh, si vous êtes prête, on commence. Alors, on continue à apprendre l'adjectif. Alors maintenant, voyons quelques règles principales et les exemples. Les adjectifs qui se terminent par être, il, elle, et il, n »,« i, n, on et cetera prend une consonne puis on ajoute e à la fin c'est-à-dire on double la dernière consonne puis on ajoute e à la fin de l'adjectif demə qaydada deyilir ki et il elle e ill n et el, en in, on sonluqları ilə bitən sifətlər qadın cinsində Ə, samit əlavə bir samit qəbul edirlər. Yəni sonuncu samiti qoşalaşdırırıq, sonra sifətin sonuna e hərfi əlavə olunur. Voyons lez exemple. Un homme gentil, mərhəban kişi və mərhəban adam. Une femme gentille, mərhəban qadın. Un pontine, dadlı nahar. Une bonne chose, yaxşı şey bon sifətinin 2 tərcüməsi var. Bu yaxşı, vədadlı. Annoncé numéro köhnə nömrə. Inancien version köhnə versiya. Le jus naturel natural təbii şirə. La fleur naturelle təbii gül. Un enfant muet lal uşaq. Un lait muet Allah hərf. Alor, en regardant les exemples, nunara baxarkən on vacu görürük ki, deməli bəzi sifətlər qadın cinsində sonuncu samiti qoşalaşır, sonra sifətin sonuna e hərfi əlavə etməklə onlar qadın cinsinə salınır. Sex d'adjectif sont des exceptions. Baz sifətlər istisnadır. C'est-à-dire, yəni o féminin, qadın cinsində on ajout toujours simplement e à la fin de l'adjectif. Sadəcə qadın cinsində sifətin sonuna e hərfi əlavə olunur. Yəni standart qaydaya tabe olurlar. Öncəki nümunədə sonu e ilə bitən sifətlər qadın cinsində qovşalaşır, sonuncu samit qovşalaşıb sonra e hərfi qəbul etdi. Ancaq e, nümunədə gördüyünüz sifətlər isə qadın cinsində standart qaydaya tabe olaraq e hərfi qəbul edərək e, qadın cinsində yazılırlar. For example, un étudiant inquiet, narahat tələbə, une personne inquiète, narahat insan. Un nom concret, konkret isim, une espèce concrète, konkret növ. Un sujet complet, tam mövzu une leçon complète tam dərs annoncé non discret tamçındı müəllim une femme discrète tamçındı qadın un travail secret gizli iş une relation secrète gizli əlaqə Alors maintenant on regarde une autre règle indi isə başqa bir qaydaya baxırıq Les adjectifs qui se terminent par -al, -in, -ain, -ein, -un, -um, etc. ne changent pas au féminin. Al, in, ain, ein, un, um sonluqları ilə bitən sifətlər qadın cinsində dəyişmirlər. C'est-à-dire on ne double pas la dernière consonne. Yəni sonuncu samiti qoşalaşdırmırıq. To samplement, on ajoute e à la fin de l'adjectif au féminin. Qadın cinsində sadəcə olaraq sifətin sonuna e hərfi əlavə olunur. Alors, regardons les exemples. Un village natal, doğma kənd, une ville natal, doğma şəhər. Encadou amicale dostluq hədiyyəsi Un lettre amicale dostluq məktubu. Empe voisin qonşu ölkə Un nos voisins qonşu toyu. Enavicommen ümumi fikir Un idée commune ümumi ideya. Les adjectifs qui se terminent par la lettre c au masculin prennent q au féminin. E, kişi cinsində e, c hərfi ilə bitən sifətlər qadın cinsində k qəbul edirlər. Voyons les exemples. Un massacre public, kütləvi qırğın, une scène public kütləvi, yəni ictimai kanal. Publik həm kütləvi, həm də ictimai olaraq tərcümə olunur. Un film türk, türk filmi. Un tradition turk, türk adəti. Un fleur grec, Yunan çayı. Un danse grec, Yunan rəqsi. Cap particulier, xüsusi hal. Blanc a və sec quru sifətləri istisnadır. Onlar qadın cinsində ch qəbul edirlər. O féminin blond e sec transforme en ch. Par exemple, un coq blanc a xorus une poule blanche. Ağ toyuq. Le climat sec quru iqlim. La peau sèche quru dəri. On continue notre leçon. Dərsimizə davam edirik. Les adjectifs sont différents au féminin. Bəzi sifətlər qadın cinsində müxtəlif olurlar. Donc plusieurs adjectifs sont irréguliers au féminin. Deməli, bəzi sifətlər, sifətlərin bir çoxu qadın cinsində qaydasızdılar. Il faut les apprendre par cœur. Onları əzbər öyrənmək lazımdır. Maintenant regardons les exemples an gros roman qalın roman une grosse fille kök qro sifəti kişi cinsində 1 s qadın cinsində isə 2 s ilə yazılır və iki tərcüməsi var qalın kök lotre example le frais sərin hava la glace fraîche təzə dondurma frais fresh sifətdə iki tərcüməsi var, həm təzə, həm sərin deməkdir. Kişi cinsində frais avec n s ilə yazılır, qadın cinsində isə ch a çevrilir. Un long message, uzun mesaj. Une longue rue, uzun küçə. Long sifəti də qadın cinsində u e hərfləri qəbul edir. And toi ba alçaqdan un voix bas alçaq səs bas sifəti alçaq sifəti kişi cinsində bir s, qadın cinsində dubl s, yəni 2 s qəbul edir. En climat doux mülayim iqlim un doux nuit şirin gecə. Dou sifəti şirin, sakit, mülayim, zərif kimi tərcümə olunur. Kişi cinsində doux sonunda x hərfi, qadın cinsində isə x hərfi c hərfinə çevrilir, yəni dus yazılır. Encore gras yağlı dəri, une femme gras yağlı əl. E, yağlı sifəti kişi cinsində qra 1 s, qadın cinsində isə double s, yəni 2 s ilə yazılır. Un titre fort səhv başlıq, une idée fort səf ideya fo səf yan, yanlış saхта kimi tərcümə olunur kişi cinsində fo alafan x sonunda x olur feminin qadın cinsində isə 2s və sonunda e hərfi yazılır and cerveau la yorğun beyin un person las yorğun insan. La sifəti kişi cinsində 1 s, qadın cinsində isə 2 s ilə yazılır. Enom en en jalou, enom jalou qısqanç kişi, un fam jalouz qısqanç qadın. E, jalou sifəti kişi cinsində x hərfi ilə, qadın cinsində isə x hərfi c hərfinə çevrilir, e, yəni c ilə yazılır. Jalou həm qısqanç, həm də paxıl deməkdir. Un prof favori sevimli müəllim, une chanson favorite sevimli mahnı. Sevimli favorit sıfatı kişi cinsində avec la lettre i, i hərfi ilə, qadın cinsində isə i hərfindən sonra t və e hərfi əlavə olunur, favorit yazılır. Un enfant roux kürən uşaq, une fille roux kürən qız cürənt sifəti kişi cinsində o u avecan x hərfi ilə qadın cinsində isə dubl s yəni 2 s ilə yazılır. Unr malan hiləcər tüçü unfam malin hiləcər birc qadın malən g ilə sıfatı kişi cinsində i n, ilə yazılır, qadın cinsində isə g n e əlavə olunur. Malən, yi ilə gəl, bit və kinli deməkdir. Vieux köhnə sıfatı. Vieux avec un x s'emploie devant les noms masculins. Vieux x ilə yazılan köhnə sözü kişi cinsli isimlərin qarşısında işlənir. Par exemple un vieux livre köhnə kitab vie samploiwa o masculin avec le m commençant par la voyelle -uh ou h muet vie il bir l hərfi ilə yazılan köhnə sözü kişi cinsində sait və lal h ilə başlayan isimlərin qarşısında işlənir par exemple un vie ordinateur köhnə kompüter vieille avec double l e, s'emploie devant les noms féminins vieille 2 l hərfi ilə yazılan köhnə sözü e, bütün qadın cinsli isimlərin qarşısında işlənir par exemple une vieille tradition köhnə ənənə nouveau yeni sifəti nouveau avec a u s'emploie devant les noms masculins Nouveau, sonu e-a-ü ile yazılan yeni sözü, kişi dizisi isimlerin karşısında işlenir. Par exemple, un nouveau vélo, yeni velosipet. Nouvelle, avec un L, s'emploie au masculin, devant les noms commençant par les voyelles ou h muet. nouvel bir l hərfi ilə yazılan yeni sözü kişi cinsli sait və lal h ilə başlayan isimlərin qarşısında işlənir. Bayaq exampleü: un nouvel outil, yeni alət. Nouvel avec double l s'emploie devant tous les devant tous les noms féminins. Bütün qadın cinsli isimlərin qarşısında işlənir. Ə, par exemple une nouvelle décision yeni qərar bu gözəl sifəti bu avec e a u ça pula devant le nom masculin bu e a u ilə yazılan gözəl sözü kişi cinsli isimlərin qarşısında işlənir par exemple un beau rêve gözəl xəyal gözəl arzu bel avec un l s'emploie au masculin comme on s'en parle avec le voyel ou h muet bel bir l ilə yazılan gözəl sifəti kişi cinsində sait və lal h ilə başlayan isimlərin qarşısında işlənir. Par exemple un bel anniversaire gözəl ad günü. Bel avec double l s'emploie devant tous les noms féminins Bel 2L ilə yazılan gözəl sözü bütün qadın cinsli isimlərin qarşısında işlənir. Baş exampleü ünbel foto, gözəl şəkil. Alors aujourd'hui on a appris beaucoup de choses avec vous. J'espère que cette vidéo sera très facile et très utile pour vous. Euh, N'hésitez pas de partager le lien de cette leçon dans euh, tous les réseaux sociaux, dans les groupes WhatsApp, euh, Facebook, etc. Euh, et... Si vous voulez m'encourager, vous pouvez euh, mettre des likes sur la vidéo. En plus, vous pouvez m'écrire quel sujet vous voulez apprendre la prochaine fois. Euh, je serai très ravi en lisant vos commentaires. Euh, merci, euh, merci d'avance. Euh, je vous remercie euh, pour votre aide. C'est très euh, très important pour moi. Euh, alors, on se verra à la prochaine fois. À très bientôt. Au uh... revoir.